Son 20 gündə Azərbaycanda unun qiyməti 3%-dən çox ucuzlaşıb. Dünən Azərbaycanda toplan satış mərkəzlərində 50 kiloqramlıq un kisəsinin qiyməti 31,5-34 manat arasında dəyişib. 50 kiloqramlıq un kisəsini ən ucuz qiymətə 31,5 manata Dəvəçi Taxılı MMC, ən baha qiymətə 35 manata Nural MMC satıb. 20 gün əvvəl isə Dəvəçi Taxılı MMC 50 kiloqramlıq un kisəsini 32,5 manata, Nural MMC isə 36 manata satıb. Məlumat üçün qeyd edək ki, son 5 ay ərzində Azərbaycanda unun qiyməti təxminən 16%-dən çox ucuzlaşıb.